Sevinç Hanım'a mikrofonu ötürək. Sevinç Hanım'ın da oğlu... Yoldaşı. 22 ildir ki Ramiz Axtar. 23 ildir. 23 ildir. 23 il oldu artık ki sən bəli. Ramizin yolunu gözləyirsən. Bəli. Uşaqları özün böyüttün. Bəli, tək böyüttüm. Oğlanların var idi sənin? Bəli, iki oğlum var, bir kızım. Kızı kötürtmüş ya. Sən evində çəkiliş eləmişdik biz. Lənkəran idi yoxsa bəli. Lənkəranda. Liman şəhəri. Limanda, yadıma gəlir sənin evində. Bəli. Oğlunun birində xəstəliyi var idi. Bəli. Böyrək idi deyəsən. Xey, başqa şeydə açıb. Başqa bir problemi var idi. Yadıma gəlir ki, oğlunda bir xəstəliyi var idi. İndi necədir vəziyyəti? Yaxşıdır. Yaxşıdır. Ramiz deməli 23 ildir evi tərk eləyib gedib. Bəli. Görənlər varsa şəkilin var mı bizdə Ramizin? Verin zəhmət olmasa, ekrana verin. Heç axtarmadım. Amma bir ildir Zar müəllim deyib şəxsi qapılar açmışam. Heç bir yana gedməmişam. Heç bir yana tanımıram. Zar müəllim şəxsi olaraq deyib qapılar açmışam. Ramiz Cəbrayıl oğlu Əliyev 60-cı ildə anadan olub, Lənkəranda anadan olub. 60-cı ildə Astara rayonunda anadan olub. Astarada anadan olmuşdu. Astara rayonunda. Aha. Atası polis işçisi olduğuna görə işim veriblər Liman şəhərinə. Aha. O məqsədlə də Liman şəhərində ev alıb məskunlaşıblar. Aha. 1987-ci ildə el adəti ilə, böylərin razılığı ilə toyla böylər həzi mənə bağışlasın. Ailə həyatı qurmuşum. Yenə bağışlayım mənə. Üç uşaq dünyaya gəlib. 98-99-cu illərdə elə bilir dünyanın siyasi işləri qarışdı. Qaz idarəsi bağlandı. Aha. Orada buğaltı işləyirdi. Aha. Gördü vəziyyət çətindir, dedi, mən burada fəhləli eləyə bilmərəm. İşləmək adı ilə getdi Moskva şəhərinə. Bir il, il yarım keçmişdi, mən də uşağı götürdüm, mənə apatdırdı öz yanına. Haradasa bir ilə yaxın yaşadıq Moskva şəhərində. Lyanozov, Sevir şəhərində yaşadıq. Gətirdi bir ildən sonra, 2000-ci ildə getdim, 2001-də gətirdi uşağına, məni qoydu evdə, de, heç yanı tanımırsan, özü gətirdi. Qoydu, bir həftə qaldı, qayıtdı. O qayıtmaqla nə zəngi, nə yeri. Bu illər ərzində hər hansı bir xəbər aldınız mı siz ondan, yoxsa yox? Heç bir xəbər almamışam, Zar müəllim. Hani bir de oradan buradan eşidirəm, Leningrad şəhərindədir. Ramiz. Bəli. Amma bir qulağım çaldı ki, Tovuzdan bir oğlan var, adı Natiqdir. Onunla bir yerdə çalışır. Tovuzlu Natiqlə bərabər Tovuzlu çalışır. Natiqdir. Tovuzlu Natiq nə işinə baxır? Açıqlamadılar. Nə vaxt eşitdiniz siz bunu? Bir ildir karantində sizin verilişdən gelmişəm bir ildir. Bu bir ilin ərzində eşitmişəm. Kim xəbər verdi sizə? Xəbər verən adam dedi, mənim adım hallanmaz. Yaxın adamdır? Bəli, bəli. Dedi, orada yaşayan adamdır. Leningradda işləyirlər? O da Moskvada işləyib. Yenə Leningrada get gəli olub. Amma ki, deyir, hal-hazırda Natiqlə, Tovuzlu Natiqlə bir yerdə çalışırlar. Harda? Leningradda. Leningradda? Bəli. Sankt-Peterburqda? Bəli. Ramizə bir müraciət eləmək istəyərsənmi? Ramizi tanıyanlar varsa, İndi belə bu yaxşı vaxtlarıdır. İndi bilmirəm nə vəziyyətdədir. Saçı ağarıb, başı ağarıb, nə olub, necə olub. İndi hər halda bizim xəbərimiz yoxdur. Amma Ramiz, bəziləri gedirlər, adlarını dəyişirlər. Zar müəllim, orada Əliyev Roma çağırılır. Rom, Əliyev Roma, biz Cəbrayıl deyirik. Onlar Cəbrayıl deyir. Cəbrayıl, Cəbrayıl. Sənə quzu kəsir mən. Hə, bilirəm. Cəbrayıl deyir. Deməli, Əliyev Romanı tanıyanlar Sankt-Peterburqdan əlaqə saxlayın. 23 ildir ki, arvad uşağını, 3 uşağını və xanımını qoyub çıxıb gedibdir. Xahiş edirik. Tanıyanlar və bilənlər varsa, Əliyev Roma Sankt-Peterburqdadır deyilənə görə. Bəli. İndi bilmirik, dəqiq Sankt-Peterburqdadır, yoxsa Moskvadadır. Hər halda bir il ərzində sənə xəbər veriblərsə ki, bu adam Moskvadadır, Leningraddadır, Sankt-Peterburqdadır. O zaman çox güman ki, oradan da xəbəri gələ bilər. Ona görə də həm Sankt-Peterburqda, həm Moskvada Əliyev Roma
Cəbrail oğlunu, Cəbrail oğlunu. Bəli, Sevinç xanımın təbrik edirəm. İşitdiyimi orada mənim yanımda yaşadığım. Onlar C hərfi yoxdur, hətta Cəbrail deyirlər də, ola bilər. Zəhm əlim, bağışlayın sözü kəsdim. Hələ bizim yerimizdən də onun yanında yaşayan adam var, amma deyiblər bizim adımız açılanmasın. Bəli. Evlidir orada. O da ailəsinin uşağını atıb. Onun ailəsi uşağı Leningraddda yaşayır, ayrı yaşayırlar. Amma özü Ramizin yanındadır. Anam, sən qurban olaram. Neynirsən? Bunu niyə axtarır? Köy xanım, bunu canın bəla görməz. Bir siz demirsiniz mənə. İşləyir, işləyir, mikrofon işləyir. Bunu mənə bəlkə bir çox adamlar deyə bilərlər. Mən onlara haqq qazandırıram. Üç uşağı böyütmüşəm. Ən çətin dönəmi keçmişəm. Mənə yenə bağışlayın mənə. Mənə həyat yoldaşı lazımdır. Mənə indi lazımdır mənim qarşımda gəlin gəlsin. Amma üç uşağın problemi var. Niyə elə? Niyə lazımdır ki? Niyə lazımdır? Neyinir ki? 23 il boyu zəhmət çəksin, qayıtsın gəlsin. Bəli. Qayıtsın gəlsin. 23 il kompensasiyanı eləsin. Qayıtsın gəlsin. Bu ananın ağ birçəklərinə görə qarşında bitdiyi çöksün, üzr istəsin ondan ki, səni tək başına qoymuşam, üç uşaqla qoymuşam. Onun istədiyi üzr, zaur, nəyi dəyişəcək? Çox şey dəyişəcək. Çox şey dəyişəcək. İnsan rahatlayacaq da. İnsanın itən illərini geri qaytaracaq. Mən də şəxsən o üzrü gözləyərdim. Ki adam 40 ildən sonra gəlsin, səhvini başa düşsün və mən o niskinlə getmək istəməzdim bu dünyadan. Mən istəyərdim ki, kim səhv eləyibsə, gəlsin o səhvinə görə üzrünü istəsin. Niyə də yox? Yox. Niyə yox? Yox, əslində zarar var. Ay Gülxan, siz belə deyirsiniz, indi o 23 il qabaq gedibdir. İndi gedənlər də deyəcək ki, doğrudan qoy, mən də qoyum gedim. Onsuz da bir 20 ildən sonra arvadıma deyəcəklər, neyinirsən, onu axtarıb. Belə olmaz axı, biz ona görə demirik ki, 23 ildən sonra neyinirsən. Təbii ki, mən də bilirəm, neyinir ki, cavanlığı getdi, ömrü getdi, əlləri qabaq getdi, beli büküldü, canı çıxdı o uşaqları saxlayana qədər. Yəni, bunlar getdi, amma bu günlərimdə elə bir niyyətdə olanlar var ki, onsuz da deyə, arvatı da oturacaqdı, Azərbaycan qadındır, qeyrətinə sığılıb oturacaqdı, qoy, mən də çıxım gedim, elə olmaz. Zahur bəy, həyatda bir hesab kitab var, bu... Getdi, özü üçün yaşadı filan, bunlar öz yerində. Elə insanlar var ki, onlar həyatında ömürlərini versələr də, bir belə oturub yarım saat mühakimə edirlərsə, inanın 20 ilə bərabər olur. İnsan öz səhvini əgər etiraf edərsə və qadın orada şərəfi biraz artır, izləti artır. Deyir, mən sənin uşaqlarımı bu səviyyədə saxladım. Sən nə oldun və bu yaşda gəlmirsən? Əslində, biz çox vaxt baxırıq caban nəzəri ilə. Ancaq həyatda mənim üçün nə etməli idi, mənə məhəbbət vermədi, həyatda yaşamadım. Yenə deyirəm, həyatda bir hesab kitabı vardır. O hesab kitabı bir gün oturmalıyıq. Əgər eləməliksə, Allah məqamında olacaqdır. Tamamilə doğrudur. Və biz dünən bir itkini tapmışıq. Çox qəribə bir oldu bu hadisə, çox qəribə oldu. Yəni ki, indi birazdan təqdim eləyəcəm mən. Təqdim eləyəcəm. Diqqətlə baxın, görün ki, necə tapılıb, haradan tapılıb. Adam necədir? Biz nəyə axtarırdıq? Adam nə formadadır? Vəhşətli bir şeylər var orada. Ona görə də diqqətlə izləyib. Və bu günlərim Ramiz niyə çıxmasın ki ortaya? Sən Leningradda kef eləyə bilirsən. Sən Moskvada kef eləyirsən. Sən əlini verirsən qulağının dalında. Səhərdən axşama kimi Qalya, Malya, Nataşa, Mataşa. Səhərdən axşama kimi fırlanırsan orada. Həyatından zövq alırsan güya ki, dırnaq arası. Və burada sevinci oturur, zülüm çəkir. Üç uşaqla. Niyə? Bir də zarmalı. Mən onunla şərt kəsmişim ailə qura az yaşımda. Neçə yaşında ərə getdin sənə? 18-19 arası idi. 29 yaşında qoydu, 3 uşaqla getdi. Bəli. Bəs mən onunla şərt kəsmişdim ki, ailə qoyub, uşaqları qoyub, mən saxlayam səncə. Bayaq, bax, ona görə dedim də. Bəs söhbət ondan gedir də. Hesab kitab var da. Bəli, ola bilər ki, həbs olunsun. Ola bilər ki, elə bir hadisə başına gəlsin ki, ağlını itirsin, başını itirsin. Və yaxud da ki, Allah uzaq eləsin, ölə bilər. Hə, o baxımdan mən qınamıram. Yəni, həbsə də giribsə, ola bilsin ki, ömürlük veriblər. Bu adam elə bir hərəkət eləyib ki, buna ömürlük veriblər. Ki, bu adam getməlidir. Və yaxud da ki, ola bilsin ki, ölüm hökmü versinlər o zamanda. Çünki 23 il bundan qabaq gedibdi. Və o dövrlərdə də bəlkə də var idi. Bilmirəm, Rusiya qanunvericiliyinə görə var idi mi, yoxsa yox idi. Çox şey ola bilər. Amma bütün bu üç istisna hal yoxdursa,
Sən necə ola bilər ki, sən 3 uşaqla qadınını qoyub gedəsən? Zəhv, mən 3 ildir bu verilişdə ekspertəm və o qədər bərabərcə belə hadisələrə şahidlik eləmişik ki, mən düşünürəm ki, əgər evladını, balasını, yoldaşını, qadınını, bir kişinin bir gecə belə tənha qoymağa qeyrəti izin verirsə, 23 ildən sonra mən heç kimi şəxsiyyətini alçatmıram, amma o qeyrətdə kişini axtarmağa, bu cür qeyrətli qadının mən rəva bilmirəm. Mən rəva bilirəm. Yox, yox, Körün xanımın baxışlara bütün insanlara el cür baxmaq olmaz. Eyni baxmaq olmaz ki, yəni, nəyə görə? Qadın var prinsipaldır, qadın var prinsipal deyil, kişi var prinsipaldır. Hacı, prinsipal olub ki, ağa paxsaqsarıyla qeyrətli 3 dənə bala böyüdür. Körün bazım, körün bazım, hamısına biz psixolog gözü ilə baxa bilmərik, hamısına din xadimi gözü ilə baxa bilmərik. Bir hər adama hüquqşünas gözü ilə baxmaq olmaz. Hər bir insanın, bilirsiniz, belə bir məsələ vardır. Bayaq mən nəyə görə bu məsələ? Həmimiz söhbət gedir ona görə. Əslində, müxtəlif insanlar var. Elə ailə var ki, orada kişi lap ali təhsillidir. İdarə eləyə bilmir, vallah deyirəm. Uşaqları da, evi də, eşiyi də, kişi də vəzifə sahibi olub xanımın hesabına. Belə şeylər var. Amma, məsələn, mən onu qəbul eləmirəm özüm üçün. Sən ola bilər qəbul eləmirsən, amma mən o xanımın baxışı ilə onu qəbul edirəm və hörmətlə yanaşıram ailəyə. Biz elə hər şeyi şablon qanun qoysaq, ailə üçün xüsusi qanun yoxdur. Bəli. Xüsusi bir şablon yoxdur ki, ondan baxarsan. Çünki hər kəsin ailəsinin öz qanunu var. Hərə özü istədiyi kimi qorumalıdır, amma biz desək ki, bir insan onu tək qoyub bu gecə o qeyrətsizdir, o da düz deyil. Yox, yəni ki, səbəbsiz yerə, kefinə, damağına gedibsə, yəni söhbət ondan gedir, mən elə başa düşdüm ki, demək istəyirsiniz. Hacı, bir dəqiqə, çox üzr istəyirəm sizdən. Hər bir insan bizdən qarşısında hesabatı vardır, bu başqa. Bir insanın vicdanı yoxdursa, onu sən güclə vicdanlı eləyə bilməzsən. Bəli. Amma bu çağırışdır, mən elə gəl ki, Hacının bu dediyi bir çağırışdır ki... Mən onu çağırış kimi demirəm, siz mənə başa düşün. Mən razılaşmıram. Nəyə çağırır? Mən razılaşmıram. Ailə qurulursa, bərabər addım atılmalıdır, Zaur. Əgər söhbət ailədən gedirsə, yəni o çətinlikdə də, əgər dolandıra bilmirsə, ailəsini də aparsın yanında. O çətinliyə bərabər addım atsın. Amma elə dövlətlər var, elə qanunlar var ki, sən xanımdan bərabər. Mən əgər bilmirəmsə ki, məni bu qapının dalında nə gözləyir, burada nə baş verəcək, mən yoldaşımı da bura nətər aparım təhlükənin içərisinə. Amma sən yoldaşını bir il apardın yanında, saxladın. Başa düşürəm, yəni bu da var. Elədir, elədir. Düzdür. Elədir. Mən reklama keçirik, üzr istəyirəm.